Çox dərdini danışırdı mənə. Yəni hər şeyini məndən bölüşən adam idi də, hər bir şeyini məndən bölüşən adam idi. 6 ildən sonra sən mənim evimə ilk dəfə gəl və gələndən sonra elə bil ki, nə bilim yazılmışdı, yəni bu olmalı idi. Onun uşağına bu yaxınlarda zəng elədim. Nə yaxşı ki götürdü. Nə yaxşı ki götürdü. Yəni səsini eşitdim Poladın. Dedim bax əmi sənin yanındadır. Əmi kimi elə bir ki bax məni qəbul elə. Ondan ailədən tutmuş hər bir şeyə qədər dərdləşən insan olmuşuq. İlk gecə danışdı, ağladı, danışdı, sızdadı, öldürdü özünü. Hay hay onu sakit elədim yarım saat. Gecə mənlə danışdı, səhər mən bunu eşidəndə mən dəli oldum. Çünki ona görə mən onun qəbrinin üstünə gedəndə özümü itirdim, bilmədim. Torpaq götürdüm, bilmədim oradan gül götürdüm. Əziz insanımız idi. Elə bilirsən ki, adam torpağı eşmək istəyir, ya onu tartmaq istəyirsən oradan. Elə bilirsən ki, elə belə uzanıb, bir aydan sonra, indi 5 gündən sonra, 10 gündən sonra, məsələn, əlimi verdim, çıxacaq. Yəni, belə bir hiss olur insanda. Yəni, axşam heç olmasa gecə danışmasaydı mənlə. Yenə də o şeyi keçirtməzdim. Gecə mənlə danışdı çünki. Allah sizi rəhmət eləsin. Allah ölənlərimizi rəhmət eləsin. Hər şey aslan, sənə halal olsun. Hər şey sənə dostun halal eləyir. Və dualarım həmişə səndən olacaq.